Sosial şəbəkələrdə məşhurlaşan müğənnilər ona görə meydan oxuyurlar ki, xalqın zövqü, xalqımızın meydanındakı kütlə məhz bu zövqdədir. Məhz onlara ehtiyacları var. Bir xalq əslində öz çəkdiyi rəsmi izləyir. Və getdikcə də artır bu problemlər sənətimiz demək olar ki, artıq son nəfəsini alır. Ona görə efirlərdə belə, məsəl üçün, dəvət alanda bu mövzular bitmir. Ümumiyyətlə, artıq elə sənəti olmayan insanlardan danışmağı mən özümə artıq sanki bir ayıb bilirəm, günah bilirəm. Çünki həqiqətən sənətkar, savadlı, yəni not bilən, qarmoniya bilən, ən azından bəstəkarlarının adını bilən, bəstəkarlarını tanıyan, musiqilərin bəstəsi kimindir, sözləri kimindir, onları, yəni bunları tanıyan müğənnilərimiz, savadlı müğənnilərimiz, savadsız, ümumiyyətlə, müğənnilərdən danışmamalıyıq əslində. Çünki bizə yaraşmaz artıq bunlardan danışmaq. Mən belə düşünürəm. Yəni mən artıq bu suallar mənə yönələndə, efirlərdə falan, mən ümumiyyətlə artıq cavab vermirəm belə suallara. Çünki getdikcə daha da artır. Yəni düzəlmə ehtimalı yoxdur. Düzəlməyə doğru getməkdənsə əks olur. Ona görə mənə elə gəlir ki, savadlı müğənnilər ümumiyyətlə savadsız müğənnilərdən danışmasın və heç ümumiyyətlə aparıcılar belə o trenddə olan savadsız müğənnilərdən savadlı müğənnilərə sual verməsinlər.